Sən məni pis günlərə salan birisən. Sən insafsız, yalançı birisən. Kimi ifadələr artıq nəfəs kəsir. Axı biz təbiət övladlarıyıq. Bəzən bənzər, bəzən isə həssasıq. Sən mənim kimi bəzən şıltaq, bəzən gileylisən. Sən mənim kimi vəfalı, sadiq, bəzən isə ətraf mühit üçün müəmmalı, amma bir səbəb üzündən. Sən mənim özüm kimi bəzən səbirli, bəzən coşan çaylar tək. Övlad, bu dünya nə qədərdir? Şər böhtanla hökm sürsə, sən mənim kimi canlı, gerçək, həqiqi birisən. Sən mənim özüm kimi biz dünyaya, dünya isə bizə məxsus təfəkkürlü olan birisən, təfəkkürlü olan birisən.